Salam, necə söz? Keyfiniz necədir? Deməli, deyən görək, hardan başlamışsınız? Aha. Bu yeni bankdır, Aysa. Baxın, size bir tane söz deyim. O Kamil Zeynalı diye Elçin diye kartlarına pul vururlar ha. Bildiği de xoruz. Xoruz imkan vermeyecek. Bak o kartlar var ha. Mesela sen bak görürsün arka fonda Unibank'ın kartıdır. İndi her şeyi izah edeceğim size. Bunun son 8 rəqəmini adama 1 manat. Adama 1 manat bacardığınız kadar vurun bu karta. Yani bunun da balansın göstereceğim size. Olan kartlarına yığılır, bilmirsiniz ne kadar yığılır. Yani bu karta göstereceğim size ne kadar yığılacak oradadır. Yani bu şey yaxşıdır. O dəmir kutular var. Dəmir kutuların eşeği ölür. Yani onlar terrorçuları seyləmir de daha dolandırmır ki sen daha yine de adam öldür yine. Bak burada kartı demeye yakınlaşıyorsunuz emanata. Ve emanatın şekli var burada. Yakınlaştınız ve yukarıda şey, komunal ödenişler, mobil operatörler, bank hizmetleri, üçüncü, monitorda da görürsünüz, bank hizmetleri. Orada daxil olursunuz, orada daxil olduqdan sonra Unibank çıxır. Bak görürsünüz, Unibank. Unibank'a daxil olursunuz. Bu dəqiqə izah edeceğim size. Yani sonra Unibank'a daxil olduqdan sonra belə bir monitor gəlir. Kredi ödənişi, albukart mədaxil və yaxud da ki debit kartı mədaxil. Debit kart. Bizə lazımdır debit kart. Bu üçüncü. Üçüncüye daxil olduqdan sonra burada rəqəmlər çıxır. Görürsünüz? Rəqəmlər. Yani bunu istəsəniz telefonunuzda screen de edə bilərsiniz. O rəqəmləri yazarsınız. Bu rəqəmləri yığdıqda bilirsiniz hansı rəqəmi yığacaqsınız. O kartın son 8 rəqəmi var idi. Birinci. O əgər onu screen eləmişdirsə. Yəni deyəm bu dəqiqə. Deməli kartımızın son 8 rəqəmini monitorda gördünüz. Bak necə var elə elə. 2115 3451. Yəni son 8 rəqəmini daxil edirik ora. Sonra irəli düyməsi bastıqdan sonra bizə belə bir monitor gəlir. İkinci monitor açılır. İkinci monitorda da 06-26. Yəni ki 2026-cı ilin və yaxud da ki 6-cı ayında bu kart qutaracı, yəni son müddət tarixini göstərir. Debetdə açmışam, öz adımı açmışam. Yəni orada hamısı ad familiya çıxır. Sonra irəli düyməsini bastıqdan sonra, dostlar, baxın. Yəni burada Perezagruska getdikdən sonra burada monitora belə bir şey çıxır. Baxın, diqqətlə. Şixariye Vertun Əlioğlu orada çıxır. Bax, mənim hesabım çıxır orada. Bir dənə də irəli düyməsini vurursunuz. Belə bir monitor gəlir. Yəni debit kartı mədaxil 06-26'da bir dənə deyir əlini vurursunuz üçün məbləğ daxil ediyorsunuz burada görürsünüz üçün məbləğ daxil edirsiniz bu emanatda deyir amma milli önlə də mən sizə çekib göstereceğim burada nə qədər ki məbləğ vurmayacaksınız kartı ki kartın da deməli kartın da ki hə, o kartın balansı da gəlsin kartın balansı da gəldi kartın balansı da sıfırdır. Siz pul vurun, hər pul vurduqda mən balansın şəklini sizə çəkib paylaşacağım. Və yaxud ki, həftədə bir dəfə hesabat kimi verəcəm. Bunun üçün də ki, belə deyək, səhifə yaradılacaq. O səhifə ki, ancaq o işlərə baxacaq. Ora pul yığılacaq. O pul nəticəsində, məsələn, kasıb insanlar var və yaxud da ki, kasıb insanlara ev uçulub, çıxartdın orada 10 min cəmaatın gözü qabağında çekilişini apardın, təhvil verdin. Ol, xoruz, xoruz yamandır. Sonra şəhərdən alırsın. Məsəlçün, pul yığıldı ora. Ora bir dənə taksi ata bilərik. Taksi ata bilərik ki, siyazənətçinə
rayonumuza. Bunu herkes öz rayonunda eləyə bilər. Yəni taksi ata bilər ki, hə, şəhərdən alarsan gəl. Yəni, heç olmasan alan bir maşını olsun, normal. Onu da bir dənə normal adam sürsün ki, yəni üstünə də taksini qoysun boş vaxtlarında, deməli o maşından çörək qazansın. Yəni şəhərdən alardı zəng eləyəndə belə deyək, yəni geyib onu haradansa götürüb harasa çatdırsın. Yəni bu işləri görsə, yəni daha yaxşı olar. Sonra gələcəkdə artıq belə deyək, yəni dəmir qutuya artıq heç kim ehtiyac eləyib pul atmayacaq. Artıq belə deyək də terminaldır, artıq terminaldır hər kəs. Bundan sonra hələ yaxşı dərslər olacaq. Yəni hamınız terminaldan, milli öndən istifadə edirsiniz. Onunla bağlı hər tərəfli bir video rolik çəkəcəm siz üçün. Burada hələ çox şeylər var idi ki, mən sizə göstərmədim onları. Amma hər tərəfli bir video çəkəcək. Yəni orada pulumuz, elə bir atdığımız pul, necə ki kutuya atırsınız, bilmirsiniz hansısa terrorçular tərəfindən yiyilir. Amma kutuya atdığımız pulu siz burada görəcəksiniz. Və yaxud da hansısa bir yetim yesir bizə yazacaqsa, mənə kömək lazımdır. Oradan, balansdan çıxılacaq. Məsələn, 10.000-dir, 15.000-dir, 20.000-dir. Bax, təsəvvür edin, hələ rayonumuzu götürsə 25.000, 45.000, 50.000 əhalisi var. Rayon özündə 25.000-dir. Hələ rayondan götürür. Heç kəndlərə bilmirəm, terminal, milli ön hələ çatmayıb. İndi gələcəyin o imkanlar da onlar üçün orada yaradaraq. Deməli, belə deyək də, 25.000 insandan tutalım ki 5.000-i siqaret çəkmir. Qoyaq qırağı, yəni iqtisadiyyat öz barəsində. Rayonumuzda nə qədər pul gəlir, nə qədər pul çıxır, yəni bir çox şeylər var ki bilmirsiniz. Amma məntiqlə fikirləşəndə tutacaq işte söhbəti. Deməli 25.000-dən 5.000-i siqaret çəkmir, 20.000-i siqaret çəkir. 20.000-i də aparır gün ərzində minimum deyək 2 manat verir siqaretə. Siqaret al. Bildiyiniz kimi burada 3 manat 50 qəpiyə var, 4 manat var. Burası belə deyək də. 20.000 aparıb 2 manatdan 2 manat verib siqaret alsa, bu eləyir günə 40.000. Yəni bir günə rayonun özü hələ 40.000 pul xərclədir. Yəni siqaretə. Hələ baxın, siqaretin qazancını demirəm, hələ qoyaq qırağı. Deməli, bir ayda gün ərzində aparıb 2 manatdan versiniz, bir ayda 1 milyon 200 min pul çıxır sizin rayonuna. Amma canınıza ziyana, başqa heç bir işə zada gelmir o. Sadəcə olaraq, canınıza ziyan edir. 2 manat versiniz, canınıza ziyan edirsiniz. Odur ki, sizin işinizdir. Amma ayda biz 1 manat bura vursaq, tam ki, 25.000-dən hələ 20.000-i. Yəni, yaxşı insanlar sağ olsun, çoxdur. İnsan var ki, 100 manat. Hətta bizim kəndə bir-iki dəfə xarici maşın gəlib, girib dükana, deyib ki, kiminlə borcu var, çıxar nisiyə dəftərini, mən bütün borcları ödəyirəm. Elə insanlar var, yəni bilmirlər, kiməsə verirlər, kim hansısa qutuya atırlar və yaxud da ki, o, belə deyək də, İranla bilirsiniz, neysə o, məsələyə girmək istəmirəm, aydın məsələdir. O işlərin və yaxud da ki, bu işə adiyyatı olmayacaq. Bu içsin, belə deyək, səhifə yaradacaq Facebookda, YouTubeda, yəni hesabat şəkilləri orada gedəcək. Yəni orada başqa siyasi, necə, daxili söhbətlər heç biri olmayacaq. Sadəcə olaraq orada nə qədər pul yığıldı ayda, nəyə xərclədik, bir çox yəni işlər görmək olar. Yəni, onlayn şəkildə işlər görmək olar ki, bu həqiqətən də yaxşı bir şey ola bilər. Ola bilsin, gələcəkdə prezident özü də terminalına pul vurdu balansı olsa. Ola bilər, hər şey ola bilər də. Çıxır qabağına Facebookda görür ki, hə, etibarlı bir şeydir. Məsələn, 1 milyon, 2 milyon, yəni, baxır da nə qədər vurur. Yüreği nə qədər istəyir, vurur. Yəni, bunu yaratsaq, bir çox problemlər var ki, biz ola aradan qaldırar. Nə üçün ki, belə deyək, idman kompleksi. Bizdə idman kompleksi tikilib, heç üstü vurulmayıb, yarımçılıq qalıb. Amma
idmana gedən uşaqlar, idman müəllimləri narazıdır. Yəni narazılıqlar var ki, yəni zallarımız bərbad vəziyyətdədir. Gəlirlər, idman edirlər, tərirlər, hamam olmalıdır, şərait olmalıdır, çinməlidir, gedməlidir. Onlar yoxdur. Yəni gələcəkdə eləncəyinə belə deyək də sahələrə və yaxud da 20 min, 30 min, 40 min bıraxasan həmin obyektləri tikəsən. Hələ onu da görüntülü şəkildə balansdan nə qədər pul çıxartacaqsan, xərcləyəcəksən ora şəffaf şəkildə. Yəni insanların belə deyək, yəni inancını kimsə sındıra bilməz. Yəni insan bir şeyə inanmalıdır, həqiqət olmalıdır. Yəni istədim bununla bağlı xırda da olsa izahat verim sizə. Bildiyiniz kimi hələ başımız qarışıb, şəhidlərin il dönümüdür. Şəhidlərin il dönümlərini çəkib YouTube-da 53 Azad TV səhifəsini atırıq. Yəni orada da ki qalacaq arxiv kimi 10 il, 20 il, 30 il, yəni 30 ildən sonra, 20 ildən sonra baxanda deyəcəksiniz ki, çox sağ olsun Elton, bunları çəkdi, atdı. Yoxsa bunlar telefon görən kimi hürküllər. Mən istədim bununla bağlı izahat verim. Yəni çəkilişlərə biraz başımız qarışıqdır. Çəkilişlər bitsin, yaxşı proqramlar olacaq, yaxşı çəkilişlər olacaq ki, yəni bütün dünyaya nümunəvi bir çəkilişlər yaradacaq. Yenə də sağ olun, sağlıqlı qalın, özünüzə yaxşı baxın.